Salamlayıram hər kəsi dostlar. Bir çox şəxslər maraqlanır ki, kriptovalyutanı özümüz necə ala bilərik və yaxud Bitcoin-i və yaxud Ethereum-i özümüz necə ala bilərik? Bunun üçün belə bir dollar cüzdanı var. Adı Payeer adlanır. Link videonun altında var. Həmin linklə qeydiyyat keçə bilərsiniz. Bu sayta düşdükdən sonra Создать аккаунт düyməsini sıxırıq. Mobil telefonla da eyni şey eləyəcəksiniz. Sadəcə olaraq mobil telefonun ekranında biraz balaca görsənəcək, amma burada mən böyük göstərirəm. Создать аккаунт düyməsini sıxırıq. Beləliklə hesab yaratmaq yerinə keçirik və bizdən bizim Gmail-imizi istəyir. Mən indi öz Gmail-imi yazıram və yeni bir cüzdan oluşturmağa cəhd göstərirəm. Bu cüzdanı oluşturduqdan sonra biz kartımızla bura pul qoya bilərik. Hansından ki daha sonra Ethereum və yaxud digər Bitcoin və yaxud digər kriptovalyutalarını ala bilərik. İndi biz öz Gmail-imizi yazdıq, həmçinin də kapçanı da yazdıq. Burada görsünüz kapça verir 594-37, onu da yazdıq. İndi Gmail-ə məktub gələcək və həmin məktubu biz təsdiq etdikdən sonra bizim belə deyək də Payeer hesabımız açılmış olacaqdır. Biraz gözləyək təsdiqlənsin, internetin sürəti deyəsən çox zəifdir. Və bizə deyir ki, Gmail-imizə məktub göndərəcəyik. O məktubda olan kodu bura daxil edin deyir. Bəli, biz indi Gmail o kodun gəlməyini gözləyək. Gözləyək kod gəlsin və o kodu bura daxil edib artıq qeydiyyatı tamamlayaq. Bəli, kod gəldi mənim Gmail-imə və 39225-di kod və sazdakı akant düyməsini sıxıram. Deməli, mənə göstərir mənim parolumu və parolun təkrarını. Əgər mən parol dəyişmək istəyirəmsə yerindəcə bunu təbii ki eləməliyəm. Səhv etmirəmsə, hə, dəyişə bilərəm. Bəli, dəyişə baxım bir dəqiqə. Aha, dəyişə bilərəm. Mən misal üçün hər ehtimal üçün belə bir parol qoyuram. Yadımda qalsın, yəni hər iki bölməyə. Sekretni söz mən misal üçün belə bir şey qoyuram məsələn ki öz yadımda qalan olsun və bu da mənim Payeer hesabım. Bunu dəyişməyə bilərik məncə. Hə, burada biz hesabımızın adını yazırıq. Yazırıq misal üçün ad yazırıq belə bir misal üçün Kamil. Görürsüz burada yəni parolu 2 dəfə yazdım. Gizli sözü də təbii ki özümə uyğunun yazdım. Sayt ve sayt özü də təklif eləyir müəyyən sözləri. Amma mən belə deyək də öz bildiyimi, öz istədiyimi yazdım və davam düyməsini sıxıram. Kamil yazır zannetdə, onda yazar Kamil 2256 beləncə bir şey. Və beləliklə qeydiyyatdan keçdik. İndi bizdən ad istəyir və yazırıq Kamil, məsələn, Həsənov, məsələn, şərt adlardır bunlar. Yəni, çünki mən bu hesab, belə deyək də, oyuncaq bir hesabdır, fake bir hesabdır. Burada bizə deyir ki, bu məlumatları saxlamışsınız mı, deyir mi? Yəni, saxlamışıqsa, ya saxlanıl düyməsini sıxırıq. Və burada bizim bütün məlumatlarımız var. Mən bunu hər ehtimal üçün indi yaddaşda saxlayayım ki, daha sonra belə deyək də problem olmasın. Çünki yenə dedirəm də bu oyuncaq bir hesabdır və bunları yaddaşda saxladıqdan sonra ya saxlanıl basa bilərsiniz deyilməni və burada yazır ki, əgər sizin hesabınız təsdiqlənməmiş bir hesabsa, sizin çıxarışınız 2000 dollar, Amerika dolları ola bilər bu Payeer vasitəsilə. Təbii ki, siz buradan çıxarış eləmişsiniz və ya saxlanıl düyməsini sıxırsınız. Beləliklə bizim Payeer hesabımız var, parolun falan hər bir şeyin bilirik. Burada qara ağ qoya bilərik, gəlin ağ qoyaq. Çünki sizin hər birinizdə ağ olacaq. Və burada belə bir hesab var. USD, yəni dollar hesabı. Ethereum almaq üçün dollar hesabını doldurmaq lazımdır. Ona görə də Paponit düyməsini sıxırıq. Və sistemi seçirik. Hansı sistemlə eləyəcəyik. Ödənişi burada cürbəcür sistemlər var. Visa var, Master var. Əgər sizin kartınız Visa kartsa, Visa kart. Master isə Master, Maestro isə Maestro, Mir isə Mir, Alfa Click isə Alfa Click seçirsiniz. Və burada digər misal üçün Rusiya üçün ödəniş növləri var və göstərir ki, burada bu ödəniş yolu ilə bizim faiz dərəcəsi 4%-ə yaxındır hər birində görürsünüz. Və misal üçün Mastercard seçirik və daxil edəcəyimiz məbləği yazırıq. Ən aşağısı burada, ən böyük məbləq burada 5500 dollar ola bilər. Ən kiçik məbləq yazılmayıb. Misal üçün 30 dollar yazmaq olar, çünki ondan aşağı artıq belə deyək də, yəni yükləməyin yeri yoxdur həqiqətən də, çünki komissiyalar həddini artıq yoxdur. Görürsünüz 30 dollar yazdıq və bizə gələcək cəmi 28 dollar 31 sent artıq komissiyanı hesablayıb. Paponit düyməsini sıxırıq. Beləliklə bizə atır belə bir səhifəyə. Burada bizə göstərir ki, vaşa karta должна быть подтверждена. Если вы платите картой первый раз, пожалуйста, загрузите фотографию паспорта и карты в специальную форму после оплаты.
Deyir ki, əgər sizin kartınız təsdiq olunmayıbsa, ilk dəfədir bu kartla ödəyirsinizsə, öz kartınızı təsdiq etməlisiniz. Və deyir ki, xahiş edirik ki, öz pasport və kart şəkillərini, məlumatlarını lazım olan xanalara doldurun deyir. Burada təbii ki, siz kartınızla da şəkil çəkdirəsiniz, pasportunuzla da şəkil çəkdirəsiniz. Bu bir dəfə baş verir, daha sonra artıq heç bir şəkil çəkdirmədən ödəniş edə bilərsiniz Payeer vasitəsilə. Görürsünüz, burada kartın məlumatlarını istəyir. Kartın məlumatlarını daxil etdikdən sonra oplatit düyməsini sıxıb ödəniş eləyəcəksiniz. Amma yenə deyirəm, ondan sonra siz belə deyək də, öz pasport məlumatlarınızı mütləq şəkildə orada həm pasport məlumatlarınızı, həm də kart məlumatlarınızı təsdiqləməlisiniz. Bunun için də sizə deyəcək ki, hansı cür şəkillər çəkib göndərmək lazımdır. Və o şəkillər təbii ki, çəkib Payeer-ə göndərdikdən sonra, yəni burada lazımı sayt açılacaq ora. Mən prosta buradan o tərəfə getmək istəmirəm, çünki mən kartımla bura pul vurmaq istəmirəm. Həddən artıq çox faizlər var. Yəni bu qaydanı vura bilərsiniz. Və baxaq görə indi kartla pul vursaq nə olacaq? Mən indi öz hesabım üzərində bunu göstərəcəyəm. Beləliklə budur dostlar, mən öz hesabımı açdım və mənim öz hesabımda, şəxsi hesabımda 64 dollar var. Az öncə mən oyuncaq hesab üzərində göstərdim hər şeyi və exchange düyməsini sıxırıq. Beləliklə burada biz seçə bilərik, dolları dəyişirik Ethereum'a. Ethereum görürsünüz, ETH var. Burada həmişə Ethereum'u biraz çox götürmək lazımdır. Misal üçün mən 0.1 Ethereum götürürəm. Niyə görə çox götürürəm, onu indi göstərəcəm və 0.1 Ethereum 24 dollar 76 sent eləyir təxmini. Bu da, baxaq, 24.74 vurulsun 1.702'ye, 42 manat pul eləyir. Exchange eləyirəm və beləliklə mən Ethereum aldım. Artıq mənim balansımda Ethereum var. Görürsünüz, burada görürsünüz 0.999 Ethereum var. Daha sonra Ethereum'u mən göndərə bilərəm. Burada transfer düyməsini sıxıram və burada seçirəm ki, Ethereum göndərir. Və fikir verin, Ethereum göndərərkən də burada qaz komissiyası tətbiq olunur. Tutaq ki, əgər mən 0.07 Ethereum göndərəmsə, məndən 0.8 Ethereum çıxacaqdır. Görürsünüz, 0.01 Ethereum qaz komissiyası tutur. Burada haradasa bir 5 manata yaxın pul eləyir deyərdim. Yəni 4-5 manat pul eləyir. Yəni baxın belə, daha sonra bura Ethereum cüzdanımı yazıram göndərmək üçün. Məsələn, indi mən öz Ethereum cüzdanımı götürüm və onu ora məsələn də yəni göndərmək istəmirəm, çünki komissiya adından çoxdur. Və bura öz Ethereum adresimi atdıqdan sonra send düyməsini sıxsam Ethereum-lar gedəcək mənim bu 0x cüzdanıma. Bax, beləliklə alıb göndərə bilərik. Mən indi göndərməyəcəm, geri qaytarıb satacağım. Çünki buradan Ethereum çıxartmaq heç də sərf eləmir, artıq rəsxoddur. Mən indi həmin Ethereum-ları sata da bilərəm həmçinin burada. Satıb pula çevirib həmçinin də çıxartmaq da buradan olur həmçinin. Deməli yazıram bura. Deməli aha, burada mən 0.99 nə qədər Ethereum var onu yazıram və exchange eləyirəm, beləliklə mən qaytardım, yəni də dollar elədim və təbii ki, buradan da çıxartmaq mümkündür. Balans bölümündə withdraw bölümü var, withdraw bölümünü seçib buradan sonra istədiyim kartı seçirəm, Visa və yaxud Mastercard-sə seçirəm ikisindən birini, Mastercard-sa Mastercard seçirəm və misal üçün öz kart məlumatlarını daxil etdikdən sonra çıxarış düyməsini sıxıb çıxarda bilərəm öz balansıma. Belə deyək də, burada olan Payeer-də olan dollarları, bax belə. Yəni ona görə də, yəni nəzərə alın şey, Payeer-dən Ethereum alanda və yaxud kriptovaluta alanda deyəndə ki, yəni Payeer-ə pul qoyub kriptovaluta alanda həddindən artıq çox komissiyalar olur. Yəni əgər istəyirsinizsə bu komissiyaları ödəyərək almaq, təbii ki, bu artıq öz seçiminizdir və istədiyiniz kriptovalutanı bu qaydada ala bilərsiniz, amma yəni deyim ki, 8-12%-ə yaxın itki verəcəksiniz mütləq şəkildə. Yəni bu belədir. Bu qədər, yəni ümid edirəm ki, video sizə faydalı oldu, məlumatlı oldu və başa düşdünüz ki, bu proseslər niyə görə belə çətin proseslərdir. Sağ olun, mütləq like eləyin və dostlarınızla paylaşın.